Şeyh Ruslan Hacı Abbaşgül Paşazade'nin kızını. Neyin edilir kızını? Bakın hacının kızına. Hacının kızı. Başına şey bağlamana bakmayın. Seksüel şeydi bu. Yani hacının kızı. Bakın buna. Bu hacının kızı. Hatırladın ki Vefa Paşazade, Kafkas Müslümanları İdaresinin sədri Allah Şükür Paşazade'nin kızıdır. Vefa Allah Şükür kızının, demeli kızının Hüseyin Fikret oğlu əvəzləyibdir. Elinden klinikanı alıblar. Klinikanın kanunu 26 oktyabr 2017-ci ildən klinikanın kanunu təmsilçisi idi Vəfa Paşa, deməli şeyhin kızı. Həmin klinikanın nizamnamə kapitalı 100 manatdan 210 200 min deməli 201 min değerli vətənlər 2000 bu dəhşət mən başa düşürəm bu niyə nizamnamə kapitalı bu qədər olmalıdır? Değerli soruda 200 bin manattan artık ediblər nizamname kapitalını. Neden? Neden bunun 100 manat idi nizamname kapitalı? Neden? Demeli 200 bin 100 manat kaldırıblar. Hiç olmasa bunu ben bilmirəm. Bu nizamname kapitalı deyiləndə bu belə bir şeydi. Mənim zənnimcə görün oğreşliyə baxın, şərəfsizliyə baxın. Nizamname kapitalını 200 bindən artığa kaldırdılar dostlar. Bu nizamname kapitalı bilirsiniz de Nazirlər Kabinetinin Azerbaycan'da demeli kreditorlar var da, hansı ki bu obyekt bunundur. Nazirlər Kabinetinin minimum demeli miqdarından, gösterdiği miqdardan az olabilmez Azerbaycan Respublikası Milli Meclisinin necə deyim, nizamnamaya təsdiq elədiyi bu kapital iqtisadi subyektlerin kreditorlaşması demeli mənafeyinə təminat veren əmlakın minimum miqdarını müəyyənləşdirir və Nazirlər Kabinetinin təyin etdiyi miqdardan əksik ola bilməz. Bu nə deməkdir? Məsələn, ola bilər kimsə həkimlik eləyir, kimsə nə bilim hasanı, o bina mənimdir. Bu mülk mənimdir. Bu banisə mənimdir. Bu şirkət, nə bilim, bu obyekt mənimdir. Yəni belə təsəvvür eləyin də dəyərli dostlar. Məsələn, fərz edək ki, hasa bir 1 milyonluq 1 milyonluq bir müəssisədir. Həmən müəssisənin dəyərli həmvətənlərim 500 min pulu nəqd kapitaldan deməli nizamnamə kapitalından deməli təsdiq edilibdir və qalan yarım milyonu deyək ki bir dənə Maybach qoyulub ora və bir dənə də villa qoyulub ora. Tutaq ki 300 min biri, 200 min manatda biri. Və hansısa bir inflyasiyada o binanın qiyməti aşağı düşərsə, o maşının qiyməti get-gedə ucuzlaşarsa, o nizamnamə kapitalının dəyəri də aşağı düşür. Və dəyəri də aşağı düşür. Nizamnamə kapitalının dəyərini tez-tez hər il necə deyim, yeniləndirmək lazımdır. Hər il. Yoxsa bunun özü belə cinayətdir. Deməli, dəyərli vətənlərim, necə ola bilər ki, Şeyx Ruslanın qızı Vəfanın o boyda, Bakıda 5 klinikadan, 3 klinikadan biri onundur, rəhbəri odur. Necə ola bilər bunun nizamnamə kapitalı 100 manat olsun? 100 manat olsun. Və Mehriban Əliyeva əlindən aldı klinikanı. Klinikanı əlindən aldı Mehriban Əliyeva və 200 mindən yuxarı qaldırdı nizamnamə kapitalını. Dəyərli vətənlərim, dəyərli soydaşlarım. Deməli, 200 min manat da azdır bir klinika üçün nizamnamə kapitalı. Yaxşı sual ortaya çıxır. İndiyə kimi Vəfanın, hamı bilir ki, əmlak onun, göt onun, əmlak onun, bütün o klinika bunun idi. Şeyxin pulu mu yoxdur? Şeyxin pulunu tərəzi ilə çəkirlər, tonla, tonlaşa qoy. Nətər ola bilər bunun nizamnamə kapitalı 100 manat ola bilər? Nətər? Nətər bunlar, bu kreditorlar, bu sərmayədarlar, nətər bunu aşağı məbləğdə göstərə bilər? Hətta 200 min də aşağı məbləğdir. Neyse sözüm ondan getmir, sözüm oradan gedir ki, Şeyh Ruslan Hacı Allah Şükür Paşazadə artıq yenə də Mehriban Əliyevanın hədəfindədir. Klinikasında aldılar, hədəf seçdilər. Əvvəl Hacı Şahini qoymaq istədi onun yerinə. Hacı Şahini Şeyh Rusiya kəşfiyyatından birləşdirdi, öldürdü. Bizim dövlət təhlükəsizlik xidmətinin də gücündən istifadə elədi. İndi isə Hacı Nuranı qoymaq istəyir. Bəli, Leyla Əliyeva ilə çox öpüşən dodaq dodağa, dodaqları bir-birindən belə bitişən, Mehriban Əliyevanın süfrəsinin başında oturan, əslində yarı cadugar olan, yarı cadugar olan, yarı petux, yarı kişi olan hər nə bir deyirsə, bəziləri deyir kimi qucaqlasa, kimi nəşəki çəkdirsə o ölür. Uzun sözün qısası Hacı Nuranı qoymaq istəyir şeyxin yerinə Mehriban Əliyeva. Ona görə şeyx yenə Mehribanın hədəfindədir.